Mahmudçala ovçuluq təsərrüfatının müəyyən hissəsi köhnə Ələt-Astara magistral yolunun üzərində yerləşir. Elə buna görə də yol boyunca hərəkət edən istənilən şəxs buradakı köçəri quşların sehrinə düşür. Su hövzəsində növbənöv quşlar olsa da, onlardan ördək, flamingolar çoxluq təşkil edir. Bundan başqa burada adları qırmızı kitaba düşmüş Sultan Toyuq, Qaranaz və Ərsin Dimdik kimi nadir quşlara da rast gəlinir. Payız və qış mövsümündə bölgədəki quşların bu rəngarəngliyinin sorağı ilə xaricdən ölkəmizə gələnlər də olur. Dəfələrlə onlar məsələn başqa ölkələrdə tapmadığı quş növləri var ki, onu burada tapıblar, burada görüblər, onun şəklini daha da məsələn çəkirlər, saxlayırlar da. Məsələn biz onların dilini bilməsəydə, məsələn dəfələrlə dil bilənə zəng vurmuşam. O pervod eləyib, məsələn, onlar sevinirlər ki, biz həmin quşu burada tapmışıq. Təbii ki, quşların kütləviliyi öz həvəskarlarının da diqqətindədir. Elə Mahmudçala ovçuluq təsərrüfatının yaradılmasında əsas məqsədlərdən biri də köçəri quşların mühafizəsi ilə yanaşı onların ovlanmasıdır. Su batalı quşlarının ovlanması ov mövsümü açıq elan olduğu üçün indi hal-hazırda bura ovçular icazə və lisensiya alıb bura gəlirlər. Cümə, şənbə, bazar günləri əsasən bu günlərə təsadüf edir onların ov etməsi. 7136 hektarlıq ərazini əhatə edən Mahmudçala ovçuluq təsərrüfatı çöl quşlarının növünə və qışlama sayına görə Avropada, İngiltərə və Hollandiyadan sonra 3-cü yerdə qərarlaşıb. İlin yağmurlu fəsillərində ovçuluq təsərrüfatında Balharı çayının əmələ gətirdiyi iri su hövzələri burada köçəri quşların qışlaması üçün əlverişli şərait yaradır. Rəhmiyyə Hüseynova, İlqar Mustafayev, Dünya TV.